Salam, sənin səsinə baxırsınız. Xaçmaz şəhəri Borçalı 27 ünvanında yaşayan İsayev Zülfüqar 95-ci ildən fermer təsərrüfatı ilə məşğuldur. Təsərrüfatını böyütmək üçün bankdan kredit alır. Sonra vəziyyət elə gətirir ki, aldığı kreditin faizi yüksək olduğundan borcları gəlirini üstələyir. Vətəndaşı məcbur edirlər ki, başqa bankdan kredit götürüb əvvəlki banka olan borcunu bağlasın və beləliklə Zülfüqar İsayev borc bataqlığından çıxa bilmir. Kənd təsərrüfatı nazirinin qəbulunda da olub, amma yardım edən yoxdur. İndi evinin alınması təhlükəsi olan vətəndaş çıxış yolunu üzərinə benzin töküb yandırmaqda görür. Bilirsiniz, mən fermerəm. İndi də fəaliyyət göstərirəm. Mənim istehsallədim bir məhsuldan bir dənə adam zəhərlənsə, məni səhər cinayət işləkərlər mənim üçün. Məni cərimə eləyərlər. Banklar kreditə məhsul deyir. Bu bankların məhsulundan minlərlə adam özünü asıb, infarkt keçirtib, xəstəliyə tutulub, elə bu xaçmazda yüzlərlə adam. İndi də dizin-düzün sürünürük. İcraçıların qabağında, məhkəmələrin qabağında. Mən xahiş edirəm. Axırıncı 11-ci ildə aldığım 45% ilə almışam. Mən məcburiyyət qarşısında almamışam bu kreditləri. Sıxışdırıblar, gidib almışam. Sıxışdırıblar, gidib almışam. 45% alınan krediti, 3500 manat kredit almışam. 2000 manatdan yuxarı ödəmişəm. Mənə deyir ki, orada indi təzədən məndən 5000 pul istəyir. İndi bu ilərdə 2000, 7000. Yəni 100% də mən buna pul ödəməliyəm, belə çıxır. Ya da gündə zəng eləyir mənə ki, ya torpağı satırıq, ya özün sat. Bu torpaq da bizim, rəhmətli Heydər Əliyev verir bu torpaqları bizə. İş yerlərimizdir. Torpağı da satırım, evdən də çıxaq. Biz hara gidək, neyiniyək? Zülfüqar İsayev məhkəmədə göstərib ki, 5 kredit üçün 26 min manat pul ödəyib. Hazırda yaşadığı evi də bankda girovdadır. Deyir ki, kredit agrodan onun kimi nə qədər insan borc götürübsə hamısı müflis olub. Bəs vətəndaş nə etməlidir sualına illərdir cavab tapa bilmir. Cəmaatım tanıyır. Bir çətinliyə düşənə kömək eləmişəm. Mənim təsərrüfatımda bir neçə ailə gəlib işləyib öz ailəsini də dolandırıb. İndi məni evimdən çıxartdılar, torpağımdan çıxartdılar. Torpaqlar keçib bankın balansına subsidiya ala bilmirik, subsidiya vermir. Bank arayış vermir, deyir, yox, bizim mənə ixtiyarım yoxdur. Ha, bu günlər mən indi bilmirəm, kömək eləyəcək, eləmcək, Kənd Təsərrüfat Naziri xaçmaza gəlmişdi. Ona müraciət elədim ki, bu bacım günü torpağı mən girov qoymuşam. İndi subsidiya vermirlər buna, sənədləri Bakıdan qaytarıblar. Bu, az-az da olsa, gücüm çatanda pul ödəyirəm bu torpağa görə mən ora. Ki, haçansa qutaracaq, axır. İstifadə edən bizik bu torpaqlardan. Bizə subsidiya verilməlidir. Bu subsidiya kim əkir becərirsə torpağı ona verilməlidir. Müraciət etmədiyi qapı qalmayıb. Prezidentə, baş prokurorluğa da yazıb. Bankın müdiri ilə söhbətləşib qərarı qüvvədə saxlayırlar. Evini tərk etməlisən. Zülfüqar İsayevin artıq itirəcəyi heç nəyi qalmayıb. İndi düşünür ki, evi də əlindən alınsa, öz üzərinə benzin töküb yandıracaq ya da özünü evdən asacaq. 36% ilə 26% ilə, 32% ilə kənd təsərrüfatına kredit verilməz. İndi mən kənd təsərrüfatını nazirinin qəbulunda oldum bu günləri. Nümayəndəsinin köməklə bu oğlana. Keçdik başqa otaqda danışdıq. Yox, sən kredit almışsan, sənə deyirəm, güzəşli kredit verin. Mənə banklar saldı bu vəziyyətə. Mən kreditini verir, mən cəmaata vaxt ikən əl tutan adam olmuşam. Biraz indi bu ilə axır bir-iki xırda heyvan almışam. Biraz da güzəşli kredit verin, artırım heyvan atmayı. Sən olmaz deyib, aldıqları bu qaytarmamsan. Mən bankların pulu ilə nə heç nə tikməmişəm. Bu ev 15 il bundan qabaq nə tər tikilib, gördün. Nə remontu yoxdur yuxarıların. Hələ bir dənə otaq düzəltib, bir kuxuna girmişik o vaxtı bu evə. Mən bu heyət başında heç nə eləyə bilməmişəm. Ancaq hələ bax, hələ 15 ildir bankların quluyam mən. İllərdir ki, yalnız bir qarın çörəyi işləmək vətəndaşı psixoloji olaraq da sarsıdıb. Deyir ki, ancaq beynimdə intihar barədə düşünürəm. Yaşadığı evi öz əlləri ilə, az yaşlı övladları ilə köməkləşib, daşı daş üstə qoyaraq tikib. Və deyir ki, bu evdən salamat heç kim onu çıxara bilməz. İki dəfə, bir dəfə aldım, qaytardım 36%. İki dəfə 5000 pul almışdım. Onun faizindən demək olar da, varsa 5000-in 1500 manat faizi var. 2000 manat borcum qalmışdı. Məni məcbur elədilər, dedim, hissə heç ödəyim bu pulu. O Axis Bank yığıldılar, gəldilər bu heyətə, nə qədər orada bankda işləyən var. Axır məcbur elədilər, bir bacanağım adına kredit aldırdılar, ikinci bacanağım adına kredit aldırdılar. 10.500 manat mənə 36% ilə kredit yüklədilər.
İndi onu da 36%-dən bir yerdə ödəyib qutardım axır mən o pulları. Sahədə tərəvəzi yığanda bankın içi yəyib yanırdı ki, knetdən müştəridən pulu alın verin buna, ödəyin banka. Yəni mən qul kimi elədilər bu banklar. Mən bilirəm ki, məni kimi çox adamlar var. Bayaq da dedim, mən fermerəm. Bir dənə mənim məhsul, bir adamın istehsal edirəm məhsuldan bir adam zəhərlənsə, ona cinayət çəkərlər. Bir dənə bankın gözünə külüfrən yoxdur. Hələ banklara fikirləşirlər ki, banklara ziyan dəyməsin. Banklar təzminat ödəməlidir cəmaata. Təzminat. Mənim həyatımı puç eləyib banklar. Məsələ ilə bağlı Kənd Təsərrüfatı Nazirliyi ilə əlaqəmiz boşa çıxdı. Ancaq həyəcan təbliğ çalınmalıdır ki, ortada bir vətəndaşın həyatı məsələsi var. Mən bu yaşımda sağ-salamat bu evdən çıxmaram. İcraçı gəlmir, istəyir bura. Kim gəlir, gəlsin. Mən bu evdən özlənə demişəm. Asaram özümü o evin tirindən, mən buradan salamat çıxmaram. Bu evi mən nə tər balıcı uşaqlarımla, zəhmətlə tikmişəm. Bunu mən bilirəm, Allah bilir. Bakının Nəsimi rayonu Mirəli Qaşqa küçəsi 30 ünvanında yerləşən Aslan MTK-nın rəhbərliyi binadan mənzil alan sakinlərin əsəblərini tarıma çəkib. 2006-cı ildə həmin binadan mənzil alan Damət Ağakişev deyir ki, müqaviləyə əsasən binanın giriş qapısının seyf qapı olacağı, fəsadının təmir ediləcəyi, order veriləcəyi, eləcə də binanın qazla təmin olunacağı və digər texniki şərtlərə əməl ediləcəyi vəd olunmuşdu. Amma bu vədlərin heç biri yerinə yetirilmədi. Şikayət etmədikləri yer qalmayıb, iş o yerə çatıb ki, intihar edib canımı qurtarım deyən Damət Ağakişiyev MTK-nın vergi borcunun olduğunu əsas gətirilərək sakinlərə çıxarış almaq hüquqlarının da olmadığını bildirir. Aslan MTK-nın rəhbəri Fərhad Abbasovun, onun əməkdaşları Anatoli Yevgeniusun və icraçı direktor Əli Mahmudovun etdiyi qanuna zidd əməllər, onlara arxa duran, onların bütün cinayətlərini ört-basdır etməyə çalışan Prezident Aparatının hüquq-mühafizə orqanının əməkdaşı mənim qonşum və burdan da deyirəm bu video müraciət vasitəsilə Allah sənin bəloy versin Gülnar Rəsulova və Nəsimi rayon prokuroru Salman Məmmədli onun müstəntiqləri artıq onlar etdiyi şərəfsiz əmələ görə onlara müəllim sözü deyə bilmirəm familiyalarını bilmədiyim üçün Asiman Ramiz Bakı Şəhər Prokurorluğu və 20-ci polis bölməsinin tədqiqatçısı Elnur Həsənov Bakı Şəhər Prokurorluğunun əməkdaşları Azər Cəfərov Mehman Qocayev Taril Qurbanov, Əbülfət Xəyala xanım, Korrupsiya Qarşı Mübarizə İdarəsinin prokuroru Zamir Mahmudov və Heydar, onlar da ki, şirkətin demək olar ki, etdiyi qanuna zidd əməllər şirkətə arxa durduqları üçün və sizə də deyirəm ki, Allah sizin də bəlozu versin və ən əsası isə 2 il müddət ərzində prezidentə, vitse prezidentə, dövlət məmurlarına yazdığım saysız hesabsız ərizələr, ünvanladığım saysız hesabsız video müraciətlərin heç bir köməyinin olmaması səbəbdir. Valla mənə deyirlər ki, onun vergi borcunun olmağı çıxarışa heç bir adiyyət yoxdur. Çıxarışı verməlidirlər ki, vergi borcu olmalı. Bir çox MTK-lar onu bəhanə gətirir ki, vergi borcunuz var, ona görə çıxarışı verməlidirlər. Abşeron rayonu Masazır qəsəbəsində zibilləri yandıraraq həm ərazidə yaşayan insanları, həm də ekologiyanı zəhərləyirlər. Söhbət Zəngilan rayonundan olan məcburi köçkünlər üçün salınan şəhərciyin yaxınlığından gedir. Şikayətçilər deyir ki, Masazır gölünün yaxınlığında qeyri-qanuni zibil poligonu yaradılıb. Bu azmış kimi mütəmadi əraziyə yük maşınları ilə zibillər gətirilir və həmin ərazidə yandırılır. Ətrafda yaşayan sakinlər tullantı qoxusu ilə nəfəs almaq məcburiyyətindədirlər. Ekologiya Nazirliyinə daxil olan şikayət Nazirliyin yerli qurumunun əməkdaşları tərəfindən yerində araşdırılıb. Əraziyə keçirilən baxış zamanı 2000 kvadrat metr sahəyə məişət tullantılarının qeyri-mütəşəkkil atıldığı və qanunvericiliyə uyğun idarə edilmədiyi məlum olub. Ərazinin qısa vaxt ərzində tullantılardan təmizlənməsi, qanunvericiyə uyğun idarə olunması və gələcəkdə belə hallara yol verilməməsi məqsədi ilə tullantıların idarə olunmasına cavabdeh olan Abşeron rayon Masazır bələdiyyəsinin sədri
Siyanfər Əliyevə icrası məcburi olan müddətli məcburi göstəriş verilib. Hazırda Nazirliyin yerli qurumunun əməkdaşlarının nəzarəti ilə ərazi Masazır Bələdiyyəsi tərəfindən tullantılardan təmizlənir. Qəbələ rayon sakini Xatirə Cavadova 33 ildir ki, yaşadığı həyətyanı sahəni sənədləşdirə bilmir. Bildirir ki, Qəbələ rayon bələdiyyəsi müvafiq sənədin verilməsi üçün ondan 14 min manat rüşvət tələb edir. Gündəlik ehtiyaclarını güclə qarşılayan Xatirə Cavadovanın təbii ki, bu vəsaiti ödəməyə imkanı yoxdur. Məsələ ilə bağlı ölkə başçısı İlham Əliyevə də müraciət ünvanlayıb. Amma müraciətlərinə baxılmır. O ki, qaldı Qəbələ rayon bələdiyyəsinin rəhbəri Ramin Əliyevə, o deyir ki, torpağa sənəd verilməməsinin səbəbi ərazidən yüksək gərginlikli elektrik xəttinin keçməsidir. Neçə dəfə məktub yazmışam, yazılı, şifahi, hamısına xahiş eləmişəm. Mən bu 18-dən 19-u dayanmadan məktub yazmışam prezidentə. Bilmək istəyirəm görə məktublar harada götürülür, məktublar niyə itib batır, məktubları harada cırıb atırlar. Prezidentin qəbuluna bizi buraxmırlar, məktublarımızı çatdırmırlar. İcra başladı ki, biz belə işləyirik, ürəyimiz harı istəyir yazır. Mən yaşayan evdə, indiki dövrdə mal bağlamazlar. Amma mən dövlətimdən heç nə istəmirəm, bir dənə torpağımı sənədini istəyirəm. Bu dəqiqə buralar plana düşsə, elə bir söhbət, biz havadayıq, biz küçədə qalacaq. Mən 5 uşağım harada, mənim 3 uşağım hal-hazırda Bakının kirələrində yaşayırım. 33 ildir mən bu torpaqda yaşayıram. Mənim Azərbaycanı kimi haqqım yoxdurmu ki, mənim həyatımda torpaq sahəm olsun. Mən oturduğum vaqonun tarixi bilinmir. Onun kolxozların tikinti idarəsi öz razılığı ilə, öz sənədi ilə mənim vaqonu verib. Prosto mən ev tikə bilməmişəm, çox kasıb olmuşuq. Yoldaşım kolxozların fəhləsi olubdur. Atam, bu nəsillik oranın fəhləsi olmuşuq. Bu torpaqda vaxtı ilə kolxozların nəzdində olub. Bələdiyyə anıqlayanə, keçəndən sonra bələdiyyə xidmətimizdən dartıb uzadır bizi. Məndən 14 min istəyirlər, 14 otuq yerdir. 14 mini mən qab yub, haradan düzəldə bilərəm? Həmin o torpaq 606 kvadrat olan hissə 10 minli təhkisdir oradan. Ona görə bu sənədə imtina gəlibdir. O bizdə onunla bağlı reyestr xidmətində məktub yazıb, kadastrada yazıb. Hamısı eyni cavab verib. Da orada o minli xətt olduğu üçün o məktubu imtina gəlibdir. Onu biz nəyə bilərik ki, xanım? 8 sotlu sənədi var bizə. Dəfələrlə müraciət eləmişdi. Demiş ki, gəl, bu sənədləşir, deyil 14 sotu ver. 14 sotu vermək mümkün deyil. 606 kvadratına 10 mini xətt düşür. Onun da reyestr xidməti icazə vermir. Olmaz. Onun adına yetirmək icazə olmaz axı. Bu həftəlik bu qədər. Şikayətlərinizi videoya çəkib bizim WhatsApp nömrəmizə. Eləcə də Meydan TV-nin Facebook səhifəsinə göndərə bilərsiniz. Hələlik.